Qanunda məcburi vərəsəlik deyilən bir məfhum var. Başa düşmədik, bu nə deməkdir? Yəni, əgər ortalıqda heç bir vəsiyyətnamə yoxdursa, hazırki vəziyyətdə heç bir ləyaqətsiz vərəsəlikdən söhbət gedə bilməz. Axı, hörmətli hakim, mən anamın elədiklərini bircə-bircə danışıram. Bunun hazırki vəziyyətdə mətləbə heç bir dəxli yoxdur. Əgər atanız vəsiyyətnamə yazmayıbsa, ümumiyyətlə ortalıqda vəsiyyət yoxdursa, deməli, məcburi vərəsəlik qüvvəyə minir. Bu nə deməkdir? İzah edə bilərsiniz? Eləyə bilərəm. Yəni ki, mərhumdan qalan mülkün 50% sizə, yəni həyat yoldaşına, qalan 50% isə uşaqların arasında bölünür. Necə yəni? Bu ola bilməz. Olar, Fuad bəy, olar. Əgər məhkəmənin qərarından hər hansı bir narazılığınız varsa, apellyasiya məhkəməsinə müraciət edə bilərsiniz. Bu sizin hüququnuzdur. Məhkəmə bağlı elan olunur. Tutup burada sürüm sürüm sürüyerdim. Ha sen ne ahmak adamsan? İndiye kimi çok pis diyelim sen bana. Hamsın sana bağışlayıram. Ama aradan çekil. Ağzım. Sen ne desen ben eliyorum. Uşağımıza da necə lazımdır, baxacam. Sadiq, biraz da belə danışıb, gözümdən salma üzvü, bildin? Sən necə razı olacaqsan ki, qarnında sənin uşağı daşıya-daşıya onun bunun qapısında qalın mən, hə? Sən uşağı pulla satırsan? Mən heç kəsi pulla satmıram. Vaxt gələcək mənim olan hər şey mənim uşağımın olacaq. Sən başa düşmürsən, mən sənin nə mülkivi istəyirəm, nə pulvi istəyirəm, hə? Mən uşağa böyüyəndə necə başa salım ki, sənin atan məni bir qıza görə attı getdi, sən ona görə attı getdi, necə başa salım uşağa? Mənim uşağım atası qalmayacaq. Düşdürsən, qalmayacaq. Uşaq atasız qalmayacaq. Çünki buna mən imkan verməyəcəm birinci. Mənim uşağım atasız böyüməyəcək. Boşanmayacağım seninle. Bunun yadında sakla. Kızım, ya sen pulları evde koymuşsun. Onda ben dermanları götürürüm. Siz pulu getirende gelip götürersiniz. Narahat olmayayım. Yok kızım, koy dermanlar kalsın. Ben uzakta yaşayacağım. Olabilsin ki buraya gelebilmedim. Yaxşı, özünüz bilirsiniz. Olmamızı kimse biliyor. Yaxşı. Yaxşı. Gidək. Tez, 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 gidək. Bunun işini sonra bitirərik. Getdik.
Yenə elanlıq elədi. Biz də sustuq. Sən qaldırmısan da onu bu yerə. Mən neyim ya? Gördün ki, əlimdən gələni elədim. Sən həmişə belə olmuşsan. Hamını başa düş, mənə çatanda fədakarlıq eləmə. Mən demirəm, uşaq vat. Vallah ona baxmağa da hazıram. Amma Ağcana səni bir yerdə görmək istəmirəm. Həyat. Nə bilim, həyatda elə şeylər var ki, adam ondan keçə bilmir. Nə demək istəyirsən? Yenə Ağcanın sözünü oturub duracaqsan? Mən heç kəsin sözünü oturub durmuram. Sadəcə istəyirəm ki, o da razı olsun. Mənə diqqətlə qulaq asın, doktor. Nazim həkimin vaxtsız vəfatından sonra işdə də, evdə də bəzi boşluqlar oldu. Amma bugündən bütün işlərə özüm rəhbərlik edirəm. Yəni bugündən xəstəxananın bütün səlahiyyəti məndədir. Məndən icazəsiz heç kim heç bir iş görməsin. Xahiş edirəm, sözlərimi xəstəxananın bütün işçilərinə çatdırın. Bə! Nəzir xan necədir, Rafiq müəllim? Yaxşıdır. Umuriyyə tapşırmışam, baxır ona. Başqa bir problem olmadı ki? Yox. Hər şey qaydasındadır. Bir dənə maşın zərmələdilər. Çox sağ ol, Nurfət. Deyirəm, sən olmasan, mən neyniyərdim? Narahat olmuyor, Rafiq müəllim. Mən həmişə hazıram. Yaxşı. Keçək içəri, biraz söhbət edək. Yox, qalsın başqa vaxta. Siz indi qızınızla maraqlanın. Gəl işimi qutar, yarımçıq qal bax işin. Siz nə bilirsiniz ki, mən bura niyə gəlmişim? Mən hiss edirəm də. Polislər də yox, sakitçilik. Elə əsr vaxtıdır, gəl bıçağa qal, çıx get. Yox, əmin. Mən sizi öldürməyə gəlməmişəm. Sadəcə gəldim ki, görməyəcəksiniz. Nə oldu? Nə tez qorxdun? Polisin adını eşitdən qorxdun. Narahat olma. Adını verməmişəm. Bir dəqiqə vaxtımı ala bilərəm sənə. Nədir? Bugün and içmişsiniz də Ağcanı dələ eləməyə, hə? Amma mən buna imkan verməyəcəm. Eşitdim təzə bir mahnı çıxıb.
adı da yalancı hamiləlik. Qulaq asmamısan? Nə gic-gic danışırsan? Hə? Mən mahnıya qulaq asmağa vaxtım yoxdur. Bildin? Bir də bura bax. Mənə əsəbləşmək olmaz, bilirsən özün. Oy, gözlərim yaşardı, tüklərim biz-biz oldu bax. Ağca xanım uşağım fikirləşir. Hə, fikirləşirəm. Sənə nə? Hı? Fikirləşirəm, fikirləşəcəm də. Bundan sonra onun üçün yaşayacağım. Ağca artist eləmə. Sən məni yaxşı tanıyırsan. Bilirsən ki, mən hər şeyi öyrənirəm. Sənə bir söz deyim. Hı. Sən hamilə deyilsən. İmkan vermirsən də, kişi bir torpağa qarışsın. Mən səhv bir şey eləmirəm, Fuad. Nə deyirsən sən? İşləri başsız buraxın. Hə. Görürəm, atamın ölməyini yaman səbirsizliklə gözləyirdin. İşlərin hamısını öz əlinə alasan. Sən hələ uşaqsan, Fuad. Qarışma bu işlərə. Həkim deyib dərmanları tez çatdırım. Bu tərəfdən də evdə pul qalmayıb. Nə edəcəm mən? Haradan kimdən tapacağım pulu? Xalidəni bu vəziyyətdə qoya bilmərəm. Həyatdan da istəməyə utanıram. Yazıq qız neçə vaxt işləyib ailəyə kömək elədi. İndi-indi biraz özünə gəlir. Mən də ondan pul istəyə bilmərəm. Nusan, sənə təklifim var. Buyurun, eşidirəm. Bilirsən, olan olubduğu keçən də keçibdir. Əsas odur ki, mən bilirəm ki, sənin günahın yoxdur. Mən təklif edirəm ki, mənlə işləyəsən. Onda biz daha güclü olacağıq. Ki mənim polisə verməmiz. Ona görə də vicdan azabı çəkirəm. Vicdan çox qəliş şeydir. Vicdan adamı yorur. Gərək sən qoymazdı vicdan səni yorsun arasın. Məni anlattılar əmi. Mən özüm bitirdim. Heç bilmədim ki, nə elədim. Ona görə də sizi vurdum. İndi də peşmansan, ha? Hə. Çox peşmanım. Məni bağışla, əmin. Mən səni məni vuran kimi bağışlamışam. Bekar adamsan sən. Bekar adamsan, nə mənim əsəblərimdən oynayırsan. Bir qıza da yiyə dura bilmədin. Sadiq tutdu, sənin əlindən aldı. Bir dəfəli yitirdin, indi gəlib mənim işlərimə baş qoşursan. Mən heç kimi itirməmişəm. İtirmisən. Əksinə qazanıram, amma sən itirəcəksən. Çünki hamıya yalan danışırsan ki, sən hamiləsən. Sən hamilə deyilsən. Ay bala, sənə nə? Sənə nə, hamiləyəm ya yox? Uşağın doğma atası bilir ki, mən hamiləyəm. Mənə inanır, sənə nə? Sənə nə düşüb? Mənə nə düşüb, mən sənə göstərərəm. Amma bax, sənə axırıncı dəfə bir dənə yaxşılıq edəcəm. Əgər mənə sübut eləsən ki, sən hamiləsən,
Bax, and içirəm ki, bir də sən işlərə başımı qoşmayacaq. Nə demək istəyirsən? Mənlə gedirik xəstəxanaya. Öz gözlərimlə görəcəm ki, sən hamiləsin. Əgər gəlməsən mənlə xəstəxanaya, demək ki, sən hamilə deyilsən. İndi fikirləş. Deyirəm, sənin ağlın yenə də başıma gəlmədi də. Yəni, sən doğrudan fikirləşirsən ki, biz bu xəstəxananı sənə verəcəyik. Sən bunu yuxuda görərsən. Yadından çıxartma ki, Fuad. O evin böyüyü mənəm. Nə desəm, elə də olacaq. Bizim evin bir böyüyü var idi. Sən də onun başını yedin. Sən isə həmin evin heç nümayəndəsi belə deyilsən. Bunu biz belə istədik. O ki, qaldı xəstəxanaya, mən bunu da sənə göstərəcəm. Amma bu dəfə çox ayıq olmalısan, Danfer. Narahat olma, Rafiq mənim. Keçən dəfəki kimi, bu dəfə heç kim bizim aramıza gidə bilməz. Bir də ki, keçmişdə buraxdığım boşluqları doldurmağa çalışıram. Bilirsən, bu müddət ərzində mənim düşmənlərimin sayı çoxalıb. Anamdan tutmuş həsrətə kimi hamısı təhlükə içindədir. Bu əzraflar ailə işimə də qarışmaq istəyirlər. Narahat olma, Rafiq mənim. Bundan sonra hamısı mənim nəzarətimdədir. Nofər, bugündən bu evin qapısı sənin üzümə çıxdı. Nəzarəti sənə verirəm. Çox sağ ol, Rafiq mənim. Rasim, bana! Nə yaxşı elə həyətdə rastlaşdı. Ata. Xeyr ola, nə olub? Səndə bir işim var bana. İşim var, qalxıq evə bir çay içək, belə ayaq üstə. Yox, elə həyətdə söhbət eləyək, evə də qalxarıq. Axı, məni başa sal görüm, nə olub? Rasim, bilirsən oğlum, Xalidi xəstədir. Nə yaxşı? Elə demə bana, xəstə adamdır. Mən ona demişdim ki, əvvəl axır o bu günə düşəcək. Getmişdim aptekə, ona dərman alım. Pulum çatmadı. Dedim, gəlim sizdən biraz borca pul götürüm. Ata, sən nə danışırsan? Sən necə insansan? Xalidiyə görə, hə? Mən bilirəm ki, siz həmişə mənə başa düşmüsün. Mən indi də səni başa düşürəm. Deyirəm ki, cavansan. Uşaqlığın çətin keçib. Həssassan bu mövzulara. Kim nə deyir, inanırsan. Amma mən sənə həmişə eyni şey demişəm axı. Bir şey görməmişdən əvvəl götür bu elini. Ha, yaddaşına bax, evə. Bir də inanıram ki, bax belə, belə qələtlər eləməyəcəksən. Heç vaxt eləm. Ay, yavaş, yavaş. Vurduğum bıçağın yeri alırım. Hara gedirik xəstəxanaya? Sən başın çatmır. Hə, sən kimsən ki, mən səninlə xəstəxanaya gedirəm? Məni nə əsəbləşdirirsən? Ərim dura-dura, mənim səninlə xəstəxanada nə işim var? Sən saatiyə girən narahat olma. Mən zəng edərəm qardaşıma, deyərəm ki, Azı xəstəxanaya tək getməsin. Mən də yanında gedim. Həsrət, ayvalla, sənə sübut lazım deyil. Mən gedirəm xəstəxanadan, gətirirəm də tək başına. Nə istəyirsən? Uşaq başı aldadırsan, Azı. Mənlə gedəcəksən. Gözlərimdən görəcəm. Sonrasını özün bilirsən, əgər gəlməsən. Yaxşı,
Gelirim senden. Ama gözle. Birinci Sadık'a deyim, ondan cazalım sonra. Yaxşı. Ne bir deşeceğim sen sana. Gözlerim. Mən bunları fikirləşirəm. Gör Fuad nə danışır. Mən olmasaydım bu ailə çoxdan dağılmışdı. Alo. Sizsiz vəkil? Bəli, görüşə bilərik. Mən xəstəxanadayım. Gəlin burada görüşək. Gözləyirəm sizi. Oldu, sağ olun. Alo, salam həkim. Mən birazdan ora gələcəm. Hə, buradayım Ağca xanım. Gələ bilərsiniz. Amma bilirsiniz, mən tək gəlməyəcəm ha. Yanımda bir nəfər də gələcək. Ona sübut eləməliyik ki, mənim uşağım var. Ağca xanım, siz nə danışırsınız? Doktor, bir planım var, görə mümkündür. Sizdən bir söz soruşum, orada hamilə qadınların yazılmış hazır diskləri olur. Olur, amma silirik. Baxım, görüm qalıbsa. Doktor, qalıbsa, yox, qalmalıdır. Biz birazdan orada olacaq. Xahiş edirəm. Qızım, yenə başlamışsan? Nəyə başlamışam, he? İmkan verirsiniz, nəsə olsun. Fidan, əgər bu iş məsləhəti olsaydı, baş tutardı. Yəqin elə vaxtı deyil. Qızım, bax, sən nə deyirsən, mən razı olurum. İndi də razıyam. Amma gedişat görürsən ki, olmur, alınmır. Bəlkə də siz bir-birinizin qisməti deyilsiniz. Ufayana demə o sözü! Başa düşürsünüz, mən o adamı sevirəm, onunla xoşbəxt olmaq istəyirəm. Siz də mənə imkan vermirsiniz. Nə eləmişik biz, hə? Nə eləmişik sənə? Çalışın çox ayaq üstə qalmayın. Bir iki gün uzanmağınızı məsləhətdir. Baş üstə, narahat olma, mən yanımda olacaq. Hər şeyə görə sağ olun. Çox sağ olun, siz sağ olun. Sağ olun. Neynəm siz? Biriniz bizi bağışdırmaq üçün gedib Nofər döyüb gəlir. Biriniz durmadan onu pisləyir. O birisi də gedib mənə görə ondan pul istəyir. Nə qədər olar, e? Belə ailə olar? Hə. Düz deyirsən. Mən də bütün bu olanları görürəm. Ailəmiz də həmişə bu məsələyə qarşı çıxır. Amma sən bir azca səbr eləsən, hər şey düzələcək. Düzələcək. Öz anamız bu evdə hələ də Rəşadla xəyalən barışacağına inanmayanlar var. Amma mən inanırım ki, onlar bir gün barışacaqlar, xoşbəxt olacaqlar. Elə mənlə Nofəl də xoşbəxt olacaq, baxarsınız. O, yenə Nofəl? Görürsünüz, hə? Mən bu adamın tərəfini tutamam, o neynir? İndi yerim, neynir. Bugün Nofəl məsələsi əll olacaq, qutaracaq. Hə, qəhrəman. Danışır, nə danışasın? Cavad ağa, səndən bir söz soruşacaq. Amma söz ver ki, düz cavab verəsən. Yenə başladım. Mən sənə bax, yalan demişəm. Soruşur, nə soruşursan?
Mənə demişdin ki, mənim atam anam 3 nəfər öldü. Demişdin biri Telmandır. Yaxşı. Bəs o bir 2 nəfər kimdir? Sadiqdən icazə aldım. Bəs deyirdin, icazə verməyəcək? Ayağıllı, mən demədim səndən gedirəm. Bir dənə də yalan danışdın Sadiqə. Əl çək də, sən nə istəyirsən, hə? Nəysə, gedək. Sübut edim ki, hər şey qaydasındadır. Bəlkə ondan sonra əl çəkirsən məndən. Nə var, sənə gedək də? Gedək. Rasim, sənə deyirəm ağır xəstədir. Bir insan həyatından danışırıq, bala. Bura bax, ata. Bəsdir, qutar bu şeyləri. Bilmək istəyirsənsə, mənim pulum var. Amma verməyəcəm. Mənim o ifritiyə veriləcək pulum yoxdur. Düzünə qalsa, mən bezmişəm belə əməlsiz boş-boş danışmaqlardan. Amma səni maraqlandırırsa, sənə deyim. Onun birini tanıyıram, birini yox. Yaxşı, Cavad əmin. Bəs o biri kimdir? Akif. Akif? Akif. İstəyirsə bundan sonra məni döyün, söyün, evdən qovun. Mən o adamı sevirəm, onunla xoşbəxt olmaq istəyirəm. Rəşad, Cavid, anam razıdır, siz də razı olun, nə olar? Atamı yola gətirin, o da razı olsun. İstəməzsiniz, bacımız xoşbəxt olsun. Valla, ömrüm boyu sizə dua edəyərəm. Sizin, ailə bizim köləsi olaram. Nə olar, mənə mani olmayan. Nofəlin səni sevməyinə əminsən. Sən xəyaləni, xəyalə səni sevdiyi kimi. Mən razıyım. Razıyım. Mən də razıyım. Səni özüm evləndirəcəm. Bildin? Necə lazımdır, cəhizdir, hər bir şey qaydasındır. Yaxşı anam. Buyurun. Olur mu anasın? Buyurun vəkil. Oturun. Sağ olun, anasın. Salam. Eşidirəm sizi. Mərhum yoldaşınızla bağlıdır. Nəsə bir problem var? Mərhum yoldaşınız rəhmətə getməmişdən qabaq, vəsiyyət edib. Qapını aç da. Sən məni bu qədər axmaq hesab edirsən? O nə deməkdir?
Bu o deməkdir ki, gedirik başqa xəstəxanaya analiz verməyə. Axı, bura sənin tanıdığın xəstəxanadır. Peşmanam de, bağışda de, istəməzdim belə olsun de, amma bir söz de. Danışmayacaqsan? Danışsa! İndi gedirik həkimə yoxlamağa. Amma sənin saxta həkiminə yox, mənim vicdanlı, düz cavab verən həkimimə. Nə gic deyirsən saxla maşını? Vəsiyyət nəyə lazımdı axı? Rəhmətli Nazimin bizdən başqa kimi vardı ki? Məlahat xanım, niyə hesablaşırsınız ki? Vəsiyyətdə nə yazılıbsa onu da biləcəksiniz. Üzr istəyirəm, amma Rafiq bunu görməlidir. Olmuşsunlar. Mən ağzını ata bilmərəm. O mənim həyat yoldaşımdır.